Azərbaycan Respublikası Prezidentinin qeyri-yaşayış təyinatlı bəzi tikinti obyektlərinin istismarına icazə verilməsi ilə bağlı əlavə tədbirlər haqqında 14 iyun 2023-cü il tarixli fərmanın icrası davam etdirilir. Fərmanın icrasına başlandığı dövrdən noyabrın 1-nədək 20 minə yaxın müraciət daxil olub. İstismara qəbul olunmuş təxminən 5158 obyektin 4145-nə dövlət reysindən çıxarış verilib. Qeyd edim ki, sözü gedən fərman tikinti quraşdırma işləri 2023-cü ilin iyunun 1-nədək başa çatmış, şəhərsalma və tikinti qanunvericiliyinin ayrı-ayrı tələblərinə tam riayət olunmadan inşa olunmuş qeyri-yaşayış təyinatlı obyektləri əhatə edir. Bu cür obyektlər üzrə sənədlərin qəbulu prosesi müvafiq icra hakimiyyəti orqanları tərəfindən hazırda davam edir. Bu müddət 1 yanvar 2026-cı il tarixinə başa çatır və həmin tarixdən sonra qeyd olunmuş obyektlərlə bağlı müraciətlər qəbul olunmayacaqdır. Bu səbəbdən bu cür obyekt sahiblərinə 2026-cı ilin 1 yanvar tarixinədək tələb olunan sənədlərlə Fövqəladə Hallar Nazirliyinin regional mərkəzlərinə müraciət etmələrinə və mövcud imkanlardan yararlanmalarına çağırış edilir. Ölkə başçısının obyektlərin sənədləşdirməsi ilə bağlı fərmanı oldu. Biz də bunu eşitdik, obyektimizi sənədləşdirmək üçün müraciət etdik. Qısa zamanda çıxarışımızı aldıq. Bu bizə obyektimizi sığortalamaq, icarəyə vermək hüququ verir. Sahibkarlara yaradılan şərait üçün ölkə başçısına minnətdarlığımızı bildiririk. Uzun illərdir ki, tikinti sektorunda çalışıram. Hal-hazırda gördüyünüz obyektimizin sənədi yox idi. Dəfələrlə müraciət etmişdik, alınmırdı. Prezidentimizin fərmanından sonra biz də müraciət etdik və sənədlərimizi qaydasına saldıq. Hal-hazırda obyektimizin sənədləri var. Digər obyekt sahiblərinə də tövsiyə edirik ki, bu fərmandan istifadə edib öz obyektlərinə sənəd düzəltsinlər. Bu obyekti işlədirik, neçə illərdir və sənəd düzəltməyə çalışırdıq. Çətinliklər çəkirdik və Prezidentin fərmanını eşitdik və biz də müraciətimizi bildirdik. Tez bir müddətdə sənədimizi aldıq və bütün sahibkarlara da bundan yararlanmağı tövsiyə edilirəm. Ölkə başçımıza da bütün sahibkarlara yaratdığı şəraitə görə təşəkkürümüzü bildiririk.